Əmoğlu, ola bilər ki, biz bu evə ucuz hədiyyə ilə gəlmişik. Amma biz bu qapıdan girəndə dualarla girmişik. Kaş bu dünyada tikdiyiniz bu bahalı daşlardan olan evlərdən birini də yaxşılıq daşlarından orada tikə biləydiniz. Yadınızda saxlayın ki, bu dünya müvəqqətidir. Əsas evimiz oradır. Bu dünyada insanı dəyərli eləyən onun evi deyil, onun maşını deyil, onun bağı, bağçası deyil. Onun xoş sözü deyil, bir də təmiz vicdanıdır. Mən bu evə göz aydınlığına gəlmişdim. Lağa qoyulmağa gəlməmişdim. Bir də yadında saxlayım oğlum, bu dünya bir oyundur. Vəziri də, şahı da, topu da, atı da oyun qurtaranda hamısı bir qutuya qoyulacaq. Sən də o qutuda olasan, mən də o qutuda olacam.